deyirsiz fərqinə varıram. Deməli mənim oğlum dərsindən dünən 2 dənə 5 alıb. Sevə-sevə onu gətirib mənə göstərib. Görürəm ki, qızım da 4 dənə 5 alıb. O da mənə göstərir. Mən də onları öpürəm, qucaqlayıram, deyirəm afərin. İndi öz-özümə deyirəm ki, yaxşı. Bu 2 alanda mən buna nə deyirəm? Mən burada nə etməliyəm? İcazənizlə mən deyim. Öz yanaşmam deyənə bunlar. O analıq təcrübələrimlə artıq deyim. Mən necə eləyirəm? Bunun ortaq bir yolunu elə tapmışam ki, mən övladlarıma həmişə deyirəm. Deyirəm qızım, oğlum, əlindən gələn ən yaxşısını elədiyinə əminsən? Bəli mama. Özüm də kənardan baxıram ki, görürəm doğrudan da uşaq yeməyi yeyir, heç istirahət eləmir demək olar, dərslə məşğuldur. Yəni bu belə deyək də, bu stakan bu qədər tuta bilərsə, Aytən xanım, biz onu nə qədər doldursaq, ya o daşacaq, ya o çatlayacaq. Uşaq da belədir, insan da belədir. Biz onu lazım olduğundan artıq yükləyəndə nə baş verir? Çat baş verir. Həm özündə, həm bizə də zərər yetirir. Ona görə də doğru yanaşma, qızıl orta. Bu mənim dediyim adətən yaxşı işləyir, belə deyək. Bəli, uşaq artıq o mükafat rejiminə də öyrəşməmiş olur. Çünki bunun sonrası da var, burada bitmir. Bəli, sonra nə edir? Öyrəşəndə ki, aha, mən ancaq 5 alanda yaxşı qızam, ya da yaxşı nəsə eləyəndə yaxşı oğlanam. Deməli, nə baş verir? Gələcəkdə biz belə, ancaq bu rejimdə övlad böyüdəndə biz onu nəyə öyrəşdiririk? Mükafata. Mükafata. Yəni, gələcəyin xilaskarı edirik onu, xidmətkarı da edirik hətta. Əslində. Bəli, o düşünür ki, sabah işdə, aha, mən müdirimə ancaq ekstra nələrsə eləməliyəm. Rəfiqəm üçün aşırı, hətta o dərəcədə eləyirlər belə bu tip insanlar ki, çox belə şeylər mən görürəm ki, artıq öz haqqına girəcək 50 manat verirlər. Qəti, yəni belə bilirsiniz necə belə çox ekstra böyük hərəkətlər və bir yerdən sonra nə olur? Ümumiyyətlə kainatın enerjisi belə işləyir də. Bildiyiniz kimi biz yox deyə deməli olduğumuz yerdə o bizə o qırmızı bayraqlar gəlir bir neçə dəfə xəbərdarlıqlar. Biz onları görmürük. Nə baş verir? Artıq orada bir dağıntı baş verir. Doğru. Bəli, dağıntı baş verir. Niyə? Çünki biz ortadakı o dərsləri, o qırmızı bayraqları görmədik. Zamanında dayanmadıq. Artıq o qədər öz haqqımıza girdik ki, yox deyə bilmədik deyə nə olur? Adətən qarşı tərəf bizi nə edir? Atır gedir, bizə haqsızlıq eləyir. Çünki biz zamanında yox deyə bilmədik. Enerji keçdi ona, haqq keçdi ona. Çox maraqlıdır. Bəli, belədir. Mən də indi deyirlər mənə ki, biz çoxlu 5 alsaq sən bizə ilin axırına nə qədər pul verərsən? Aha. Mükafat. Mən deyirəm mən sizə pul verərəm, amma sonra da fikirləşirəm ki, mən pul verməliyəm yoxsa yox. Amma bir növdən burada əslində bir çox belə incə bir nüans var. Əgər bundan motivasiya alırsam, deyim ki, pul verə bilərəm, amma qədərində. Elə olsa da yenə mən onu itayətə çevrilmiş oluram. Belə deyim, yenə də qızıl ortaya gətirəcəm məsələni ki, bütün münasibətlərdə mənim özümün anladığım da budur ki, biz yaxşı addımları, yaxşılıq demədim, yaxşı addımları, bunun altını çizirəm. Biz onları müəyyən qədər eləməliyik. Biz onları çox sıx-sıx və daim eləyəndə, qarşı tərəf övladımız belə olsa, təəssüf edirəm ki, nə olur? O buna o qədər öyrəşir ki, bir yerdən sonra adi bir hala çevrilir. Ona görə bir az bunu nisbətən jest halına çevirmək ən gözəlidir. Jest halına. Bəli, onda daha dəyərli olur və mükafata da öyrəşməmiş olur. Çox gözəl. Onda uşaqlarımız deyim ki, aşağı qiymət alanda onlarla necə rəftar edək? Yəni araşdırmaq ki, o aşağı qiyməti niyə alıb? Ümumiyyətlə özü bundan nə hiss eləyir? Nə hiss eləyir? Hər bir məsələyə mən, övladım, qarşı tərəf şikayət varsa bir mövzuda, biz ora gəlməliyik ki, mən burada nə hiss eləyirəm? Ən şah sual budur. Həqiqətən terapilərin də ən şah sualı budur. Dayan, düşün, nə hiss elədim? Ancaq dürüst ol özündən. Dürüst olanda, biz doğrudan nə hiss elədiyimizin fərqinə varanda, sonrası bir corab söküyü kimi gedir və düzəlir. Aydındır. Hisslərimizi fərqində olmaq. Bəli, yəni, görmək. Əslində bir növ, mən buna belə deyirəm, özünü dinləmək. Bəli, özünü dinləmək, ruhunu dinləmək. Bəli, bundan biz qorxmamalıyıq. Əslində qaçdığımız da zaten kənar səsləri bu qədər çox sevməyimiz. Bəli. Qaçdığımız da elə özümüzü, öz iç səsimizdir. Halbuki bir dəfə orada qalsaq, bir dəfə o, belə deyə, dırnaq arası deyirəm, o ağrını yaşamağı gözə alsaq, yəni çox şey dəyişiləcək artıq. Zövq. O anın zövqünü alsaq bir dəfə,
Çox şey dəyişəcək. Çox şey dəyişəcək. Bəli, bəli. Və artıq eyni o tələlərə düşməyəcək həyatda. İmtahan Döngünü bitəcək, dəyişirik. döngümüz dəyişəcək.